Boşsuz? Gel otur bacım, gel apar. Ay sağ ol. Bizim evimiz kinoteatrın yanındaydı. Bizimki de. Aa, Balkondan kinoya bakırdık biz. biz de. Ne danışırsan? Birden konuşu olarıq ha. Deyəsən axı, biz sizlə... Aman, bir sinifdə oxumuşuq. Ne danışırsın? Ben 39 nömrəli məktəbdə 39 nömrəli məktəb. 10 A. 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 Nigar. Vaqif. İlahi. Deyirəm axı, bayaqdan səsin tanış gəlir mənə. Ama ben seni gözlerimden tanıdım. Bayaq pencereden soğuşanda yüreğime geldi. Aklıma inanmadım. Nigar, kör illər necə tez keçib getdi yer. Vallahi, neçə il keçib görürsən? Sən Allah illəri sayma, adamın ürəyi sıxılır. Sən də bir dəfəli çıxıb getdin. Nə səs, nə soraq. Nigar, sinifdə ancaq Əfsərgilə telefon vardı da. Hə, düzdür. Əfsərin atası böyük vəzifədə işləyirdi. Mən də onlara neçə dəfə zəng eləmişəm, uşaqlara salam göndərmişəm, sana salam göndərmişəm. Özə sənə məxsus. Yadımda deyil, xatırlamıram. Qız, mən ona məktub da yazmışam. Zərfin içində ayrı bir məktub qoymuşum qızına. Ayrı məxsusdur sənin üçün. Vermirsən mənə. Məktub? Ha. Düzdür, məktub var idi. Ha. Amma özü yazmışdı axı. Ne yazmış? Onun məktubu idi. Eşmə. Barakallah Əfsər. Ne diyeyim Neyse. Allah. Eşk oğrusu. Yoksa Nə? Qaytardım məktubu özünə. Neynirdim ki o məktubu? Bir də ki 11-ci sinifdən sonra